Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Gördüyünüz kimi növbəti bağlamamız gəlib çıxıb və bu bağlama tinydil.com saytından sifariş olunub və içərisində bir neçə əşya olmalıdır. Sizin də iştirakınızla bağlamanı açar. Burada bir ədəd qadın qol saatı və digər bijuteriyalar olmalıdır. 2 ədəd üzük və 1 bilərzik olmalıdır. Bağlama yaxşı vəziyyətdə gəlib çıxıb. Gördüyünüz kimi etibarlı qutunun içərisindədir. Və dediyim kimi 1 ədəd qol saatı qadın üçün yaşıl rəngdə. Bu da malın kodu. Gördüyünüz kimi yaşıl rəngdə və içərisinin rəqəmləri də rəngbərəng gözəl görünüşə malikdir. Bağı da keyfiyyətli bağa oxşayır. Hər halda gözəl saatdır, görünüşü də. Amma saatda göründüyün rəngdən bir qədər açıq rəngdədir. Orada tünd yaşıl. Bu cür yaşı tünd görünürdü, amma bir qədər açıqdı. Eybi yox, çox gözəldi. Keçək bilərziyə. Bilərzik də yaylıdır, yəni qolun ölçüsünə uyğunlaşa bilir. Firuzəyə oxşar mavi rəngli qaşlardır. Bu da gözəldir, bəyənləsidir. Kameradan da gördüyünüz kimi, ekranda gördüyünüz kimi parıltısı vardı. Bu da yaxşı. Və bu üzükdə əgər xatırlayırsınızsa, tinydil.com-dan bir dəfə bu üzükdən sifariş vermişdik. Videolardan yadınızdadırsa. Bəli, bu da qara rəngli qaşlarla, amma çox sadə və göz oxşayan üzüydü. Bunun da ölçüsü istənilən ölçüyə uyğunlaşa bilir. Böyüdüb kiçiltmək mümkündür. Nəysə, bu da yaxşı və ikinci üzüyümüz isə budur, 7 ölçüsündə. Ölçü 7 sifariş vermişdik və 7 də gəlib. Səhv eləmirəmsə, bu materialı Wolfram ya da Titan dəqiq bilmirəm. Hər halda videonun aşağısında linkini yerləşdirəcəyəm, baxarsınız. Bu da barmaqda çox gözəl qalır, sadə və gözəl üzükdür, paslanmayan materialdır. Bu da çox yaxşı. Beləliklə, malların hamısını yaxşı qiymətləndirmək olar. Saat, bir üzük, iki üzük və bilərzik. Mən bunların hamısını bəyəndim. Əgər siz də bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin abunə yazılmamışsınızsa, digər videolarımız barəsində məlumatlı olmaqdan ötəri abunə yazıla bilərsiniz. Sağ olun, Allah amanında.